Xeyr, əziz izləyicilər, bu günləri yenidən sizin qarşınızdayıq. Bu dəfə isə kiber təhlükəsizliyin başqa bir mövzusundan danışacağıq. Bu mövzu isə enerji və infrastrukturda kiber risklər mövzusu olacaq. Bu dəfəki qonağım isə bu mövzuda xüsusi şəkildə danışacaq bir mütəxəssisdir. O Ülkər xanımdır. Ülkər xanım Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin kiber təhlükəsizlik üzrə aparıcı mütəxəssisidir. Ülkər xanım, xoş gəlmisiniz. Xoş gördük. İlk olaraq təşəkkür etmək istəyirəm ki, məni dəvət etmisiniz podkasta. Ümidvaram ki, bizə qulaq asan dinləyicilər də podkastı bəyənəcək və maraqla qulaq asacaq. Mən də düşünürəm ki, maraqlı olacaq. Hələ bu biz metropolitendən danışırıq, metrodan danışırıq, qatarlardan danışırıq və burada kiber təhlükəsizlik mövzusu kənardan belə görsənir ki, yəni burada necə ola bilər? Yəni kiber hücum necə ola bilər? Kiber cinayətkarlıq necə ola bilər? Bunlar necə yəni bir-birinə əlaqəli olan bir şeylərdir. Amma bu günləri siz bizə bunu daha aydın şəkildə və daha gözəl şəkildə açacaqsınız ki, elə burada da kiber risklər və kiber hücumlar ola bilər. İlk sualımıza başlayaq. İlk sualımız belə olacaq ki, niyə enerji və infrastruktur sektoru kiber hücumlar üçün ən cazibədar hədəflərdən biri sayılır? Enerji və sənaye infrastrukturu hər bir dövlətin ürəyidir mən deyərdim. Elektrik, su, qaz, metro, ümumiyyətlə nəqliyyat sisteminin dayanması bütöv şəhərlərin, hətta ölkənin işini tam şəkildə iflic edə bilər. Bu sistemlərin sıradan çıxması həm böyük iqtisadi ziyan, həm də milli təhlükəsizlik probleminə gətirib çıxarda bilər. Mən düşünürəm ki, ümumiyyətlə enerji təhlükəsizliyi olsun, ya ümumiyyətlə sənaye təhlükəsizliyi olsun, burada baş verə biləcək kritik problemlər milli təhlükəsizliklə eyni səviyyədə olmalıdır. Yəni milli təhlükəsizliyin bir hissəsi olmalıdır onlarda. Yaxşı, belə bir sual verim ki sizə. Bir enerji stansiyasına real hücum nələri dəyişə bilər? Nə təhlükələr yarada bilər? Bir enerji stansiyasına baş verən real hücum transformatorları dayandıra bilər. Daha sonra elektrik paylanmasını sıradan çıxarda bilər və ümumi partlayışa belə gətirib çıxarda bilər və bunun baş verməsi həm kütləvi şəkildə insanlara ziyan vuracaq əlbəttə ki, neçə saatlarla elektrik enerjisi olmayacaq və həmçinin də ayrı problemlərə gətirib çıxarda bilər. Enerji olmayan həmin an kiber hücumlar baş verə bilər, ayrı sistemləri çökdürə bilərlər və s. Yəni çox dərin bir mövzudur əslində. Ona görə bayaq da qeyd etdiyim kimi enerji təhlükəsizliyi çox əvvəldən planlaşdırılmalıdır və dəqiqliklə qurulmalıdır. Yəni bu mövzuda heç bir səhlənkarlıq olmamalıdır. Yəni hər bir məqam əvvəldən planlaşdırılmalıdır. Yəni kiçik bir məsuliyyətsizlik, kiçik bir diqqətsizlik heç ağlımıza gəlməyəcək qədər böyük bir hadisənin başlanğıcı ola bilər. Bəli, yəni fərqi yoxdur. Həmin qıraqdan hansısa bir atak olsun, ya daxildən kimsə səhv konfiqurasiya eləsin, nəyisə yəni səhv bir proses başlatsın, heç bir fərqi yoxdur. İkisi də əslində gedib təhlükəsizliyə dirənir. Çünki daxildə də kimsə nəsə dəyişir eləyəndə bunlar hamısı izlənməlidir və s. ki, vaxtında bilinsin bu problem və aradan qaldırılsın ki, itkiyə gətirib çıxartmasın. Həm iqtisadi itkilər ola bilər, həm fiziki problemlər yaşana bilər. Yəni hər bir, yəni SCADA sistemləri, OT təhlükəsizliyi təkcə enerji yox, qeyd etdiyim kimi nəqliyyat, su ehtiyatları hamısına tətbiq olunmalıdır bütün bu sistemlərə. Siz burada qeyd etdiniz, SCADA sistemindən danışdınız. Mənim ağlıma belə bir sual gəldi. SCADA ilə adi IT sistemi arasındakı fərq nədir? IT sistemlə arasında əsas fərq odur ki, SCADA sistemləri daha proprietar protokollar istifadə edir birincisi və ümumi avadanlıqları SCADA sistemlərin daha köhnədir. Misal üçün, həmin avadanlıqların, yəni IT avadanlığın quraşdırılanda həm təhlükəsizlik düşünülür, yəni autentifikasiya dəstəkləyir və bir sayda daha çox şey dəstəkləyir. Amma SCADA avadanlıqları özü çoxdan qurulandan sonra 20-30 il fasiləsiz
davamlıq üçün qurulur. Yəni o düşünülmür ki, mən bunu aldım, qurdum, 2 ildən mən bunu dəyişərəm. Yəni daha fərqli məntiqlə yanaşılır həmin sistemlərə. Çünki o həmin sistemlərin əsas prinsipi davamiyyətdir, fasiləsiz davamiyyətdir. Amma IT-də elə deyil. IT-də sistemlər patch management olur və sairə olur. Amma SCADA-da sən misal üçün sistemi rahatçılıqla patch management eləyə bilmərsən. Çünki bu gətirib sistemin dayanmasına gətirib çıxarda bilər. SCADA sisteminin öz proprietar protokolları var, bayaq qeyd elədiyim kimi, Modbus, DMP3, Profibus. Modbus ən tanınan SCADA sistemi protokoludur. Bu protokol PLC-lərlə sensorlar arasında sənaye protokoludur, məlumat mübadiləsi üçün. Modbus protokolu səhv eləmirəmsə 1979-cu ildə yaradılıb, yəni köhnə bir protokoldur və SCADA sistemlərinin ən çox istifadə olunan protokoludur qeyd elədiyim kimi. DMP3 elektrikdə istifadə olunan ən tanınmış protokollardan biridir. Ümumiyyətlə qısa bir dənə bəlkə kiməsə maraqlı olar qulaq asmaq, bunun haqqında qısa danışım. Bayaq bəzi terminlər dedim, PLC və s. Sensor nədir? Sensorlar el arasında desək datçik, yəni misal üçün bir zavoddur, ya istehsalatdır və sənin produksiyan hansısa bir hava dərəcəsindən sonra xarab ola bilər, ya nəsə problem yarana bilər. Yəni hansısa bir temperatur qalmalıdır və sensorlar göndərir ki, misal üçün temperatur qalxıb və həmin məlumatı göndərir PLC-yə. PLC də özündə hazır proqram olur və həmin proqrama görə göndərir komanda ki, misal üçün havalandırma yandırılsın və havalandırma yandırılır. Yəni qısa belə məlumat verdim sadəcə necə işləyir bu. Yəni bu sistemlərdə bayaq əsas mövzumuza qayıdaq. Problem nədir? Problem odur ki, köhnədir çoxu. Yəni dəyişilməsi də o qədər asan deyil. Çünki həmin sistemlər fasiləsiz işləməlidir. Həmin sistemlərdə dayanma olmamalıdır. Danışacağıq düşünürəm bu haqqda. Bu sistemlərin də qorumaq əlbəttə ki, mümkündür ki, qoruyuruq da. Onun öz qaydaları var bir neçə. Əslində bizim söhbətimiz maraqlı gedir, çünki həqiqətən də yəni maraqlı bir kiber təhlükəsizlik üçün maraqlı bir tərəfdir. Yəni əvvəl də qeyd etdim ki, yəni bir çox insanın heç ağlına belə gəlməyəcək bir mövzudur da. Yəni heç düşünmürsən ki, necə burada ola bilər kiber hücumlar falan, amma görürsən işin içinə girdin və siz danışdıqca onlara nöqtə-bə-nöqtə izah etdikcə başa düşürsən ki, əslində yəni bunların hamısı böyük bir elmdir, böyük bir əziyyət tələb eləyir, böyük bir zəhmət tələb eləyən bir proseslərdir. Mən bir yenə sualım var sizə. Siz hücumlardan danışdınız ki, hansı ki kiçik bir səhv böyük bir yəni artıq problemlərə gətirib çıxarda bilər də. Yaxşı, sənaye infrastrukturunda baş vermiş ən böyük hücumlar hansılardır, nələrdir? Nələr haqqında danışa bilərsiniz? Sənaye infrastrukturunda ən tanınmış hücumlardan biri İranın Natanz nüvə obyektinə baş vermiş hücumdur. 2010-cu ildə baş verib həmin hücum. Və həmin hücuma deyirlər ki, Stuxnet-dən əvvəl və Stuxnet-dən sonra, çünki o hücuma qədər OT təhlükəsizliyinə, Operational Technology təhlükəsizliyinə o qədər diqqət yetirilmirdi, mən düşünürəm, dünyada. Amma bu hücum göstərir ki, APT qrupların ya da müharibə vaxtı ya da hansısa siyasətlə bağlı atak vektorların nələrə gətirib çıxarda bilər. Və həmin Stuxnet yazılmış unikal bir proqram idi, zərərli proqram idi, sırf Siemens PLC-ləri üçün və 1000-dən çox sentrifuqada sürətin gizli şəkildə dəyişiklik edib. Həmin mühəndislər, yəni həmin nüvə obyektindəki mühəndislər bu dəyişiklikləri görməyib, çünki monitora baxıblar və görüblər ki, hər şey normaldır, dəyişiklik elə şəkildə ediblər. Və nəticə olaraq 1000-dən çox sentrifuqa sıradan çıxıb. Dünyada və ümumiyyətlə yəni ilk OT-yə olan ən belə böyük kiber hücum kimi qeydə alınıb bu hücum. Bəli, bu birisidir. Sonra bir dənə də elektrikdən danışırdıq. Elektriklə bağlı ən tanınmış hücumlardan biridir. Demək olar ki, ən birinci və ən güclü hücumlardan biridir. 2016-cı ildə industriya adına hücumdur. Bu Kiyev elektrik sisteminə qarşı nəzərdə tutulub. Bu hücum baş verəndən sonra neçə saat insanlar işıqsız qalıb.
ümumi SCADA protokollarını hədəf alıb bu hücum və işıq brekerlərini avtomatik söndürüb. Minlərlə insan, yəni işıqsız qalıb neçə saat qeyd elədiyim kimi və yazılmış malware ilk dəfə sırf enerji belə deyim, stansiyasına yazılmış malware kimi tarixə düşüb bu malware. Təşəkkür eləyirəm və sizə indi başqa bir sual ünvanlayacağam. Biz SCADA infrastrukturundan danışırıq, amma SCADA infrastrukturunda ən çox rast gəlinən təhlükəsizlik nədir? Hansı səhvlər olunur? SCADA infrastrukturunda ən çox rast gələn səhvlər odur ki, default şifrələr istifadə olunur. Yəni out of box sistemlər gələndə hansı şifrələr varsa o şifrələr yazır. Bu böyük bir səhvdir. Şifrələr dəyişilməlidir. Yəni mən düşünürəm ki, əlbəttə ki, fasilə vermədən elə şəkildə bu proses baş verməlidir ki, fasilə vermədən olmalıdır. Yəni həmin şifrə dəyişmə prosesi misal üçün əgər qatarla bağlıdırsa, qatar işləməyən vaxt, enerji təchizatı ilə bağlıdırsa daha çətindir əslində. Amma nəqliyyatda sırf nəqliyyat işləməyən vaxt tətbiq olunmalıdır. Şifrələr mütəmadi yoxlanılmalıdır, dəyişilməlidir. Şifrələr eyni olmamalıdır. İstifadəçilərə least privilege əsasında privilegiyalar verilməlidir. Yəni OT sistemlərin çoxunda operator olur və administrator olur. Operatora misal üçün administrator privilegiyasını vermək lazım deyil ki, o girib sistemdə böyük bir dəyişikliklər eləyə bilsin. Sonra şəbəkə, OT şəbəkəsi ən birinci şeylərdən biri əslində budur. IT şəbəkəsindən ayrı olmalıdır mütləq şəkildə. Bəzi yerlərdə OT şəbəkəsi ilə IT şəbəkəsi bir yerdə olur, istifadəçi şəbəkəsi ilə və bu böyük problemlərə gətirib çıxardır. Çünki əgər IT şəbəkəsində hansısa bir cihazda yoluxma olsa, misal çəkirəm, yoluxma olandan sonra həmin yoluxma OT şəbəkədəki serverə, cihaza keçə bilər. Və bu artıq çox böyük problemlərə gətirib çıxarda bilər. Yəni bir cihaza yoluxdusa, o sistemdə belə deyim, hamısı bir yerdə yerləşirsə, eyni blonda yerləşirsə, hamısına ardıcıl şəkildə yoluxa bilər. Və bu dayanmalara gətirib çıxardacaq, yəni mütləq şəkildə. Yəni həmin qurum artıq hədəf obyektinə çevriləcək tam şəkildə. Yəni dediyim kimi əsas şifrələrin dəyişilməsi, bir daha qeyd edirəm, sonra segmentasiya, əlavə edim bir də OT şəbəkəsində unidirectional gateway olmalıdır. IT OT-yə qoşulub nəsə müdaxilə eləyə bilər, amma əlbəttə ki, düzgün imtiyazlarla və firewall üzərindən və izləmə ilə, yəni SIEM loqlaşdırılması ilə və s. Amma OT-dən heç bir trafik IT tərəfə getməməlidir. Yəni trafik bir tərəfə ola bilər. Yəni əsas qeydlərim budur. Şəbəkə segmentasiyası və bir də həmin əməkdaşların mütləq şəkildə, yəni həmin o sistemlərlə birbaşa işləyən əməkdaşların VPN mən məsləhət görürəm ki, sistemə qoşulmamışdan qabaq VPN və MFA istifadə eləyib həmin sistemlərə qoşulsun. Çünki onda belə deyim, daha təhlükəsiz olacaq və MFA, yəni two factor ikinci dərəcəli təsdiqlənmə də olacaq ondan sonra əlavə olaraq. Yəni belə. Təşəkkür eləyirəm. Çox sağ olun. Və siz bilirsiniz ki, bizim podkastımız maariflənmə xarakteri daşıyır. Kiber təhlükəsizlik sahəsində çalışanlar, maraqlı olanlar, bu sahəyə belə deyək də daha çox özünü bu sahədə tapanlar və eyni zamanda insanları maarifləndirmək xarakteri ilə bu podkastı biz çəkirik və mənim sizdən bir xahişim olacaq ki, nacizanə tövsiyənizi verəsiniz. Mən düşünürəm ki, ümumiyyətlə OT təhlükəsizlik, milli təhlükəsizliyin əsas bir qollarından birinə dönüşüb və kritik infrastrukturlarımız var. O kritik infrastrukturlarda düşünürəm ki, həm indi, həm gələcək illərdə sırf OT təhlükəsizliyi ilə bağlı mütəxəssislər yetişdirilməlidir. Mütəxəssislər olmalıdır. Çünki bu sistemlər daha spesifikdir. Yəni hər mühəndisləri də ümumiyyətlə bütün dünya üzrə mühəndisləri də daha azdır. Yəni IT mütəxəssisdən OT mütəxəssis dəfələrlə azdır. Və həm OT mütəxəssis, həm OT təhlükəsizlik mütəxəssislərin sayı artmalıdır. Çünki bu sistemlər
birbaşa çoxu insan həyatı ilə əlaqəlidir. Yəni həm nəqliyyat sistemləri, həm enerji, həm yəni o hansısa zavoddur, yəni neft emalı zavodudur və sairə. Onlar da hamısı birbaşa insan itkisinə gətirib çıxarda bilər. Yəni mən də düşünürəm, ən vacib insan həyatıdır hər şeydən öncə və bununla bağlı sırf uşaqları, universitetdə oxuyan uşaqları və sairə maarifləndirmək lazımdır ki, və maraq oyatmaq lazımdır ki, bu sahəyə yönəlsinlər. Çox sağ olun. Mən bilirəm ki, kiber təhlükəsizlik sahəsində çalışan insanların çox vaxtları olmur. 7/24 onların beyinləri çalışır, durmadan çalışır və onlar ümumiyyətlə bir vaxt ayırıb öz sosial həyatlarına belə çox da dönə bilmirlər və siz belə bir dönəmdə bizimlə öz bilik və bacarıqlarınızı bölüşdüyünüz üçün təşəkkür edirik. Vaxtınızı ayırdığınız üçün təşəkkür edirik. Çox sağ olun. Çox maraqlı bir həmsöhbət idiniz. Təşəkkürlər. Mən təşəkkür edirəm. Şad oldum sizinlə bu gün podkastda danışmağa. Çox sağ olun. Əziz izləyicilər, bu günlərdə bir podkastımızın sonuna gəldik. Növbəti görüşlərədək. Hələlik.